Hər vaxtınız xeyir olsun. Sabahtan etibarən 7 gün qeyri iş günü olacaq. Kimi bu tətili dəniz kənarında, çimərliklərdə, kimi isə bölgələrə üst tutmaqla keçirməyi planlayır. Bəs görəsən hava bizim planlarımıza uyğun olacaq mı? Bu barədə məlumatları biz Gülşad xanımdan alacağıq. Hər vaxtınız xeyir olsun Gülşad xanım. Məlumatları tamaşaçılarımıza ötürək zəhmət olmasa. Salam, hər vaxtınız xeyir olsun. Bəli, çox doğru qeyd edirsiniz. Artıq sabahdan bayram günləri, tətil günləri başlayır. Bununla əlaqədar bir çox insanları hava şəraiti maraqlandırır. Belə ki, sabah 26-sında paytaxt eləcəli bölgələrdə hava şəraiti yağmursuz olacaq. Mülayim şimal-şərq küləyi əsəcək. Lakin 27-sindən 29-una dək isə əksər rayonlarda yağmursuz hava şəraiti proqnozlaşdırılır. Lakin bəzi rayonlarda Qazax, Gəncə, Balakən, Şəki və Qarabağ Şərqi Zəngəzur bölgəsinin bəzi yerlərində qısa müddətli yağış yağacağı proqnozlaşır. Əsasən gündüz saatlarında yağışlı hava şəraiti müşahidə olunacaq. Bəzi yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi də ehtimal olunur. Havanın temperaturu isə artıq belə ölkə ərazisində qeyri-bərabər şəkildə paylanacaq. Belə ki, ən yüksək temperatur Mərkəzi Aran, Naxçıvan Muxtar Respublikasında müşahidə olunacaq. Havanın temperaturu 30-35 dərəcəlik isti olacağı gözlənilir. Nisbətən mülayim hava şəraiti isə Balakən, Şəki, Qazax, Gəncə zonasında müşahidə olunacaq ki, bu zaman günorta saatlarında havanın temperaturu 28-32 dərəcə arasında dəyişəcək. Bir qədər sərin hava şəraitində istəyənlər var ki, bir çox insanlar daha sərin hava şəraiti, daha temperatur bir qədər aşağı olduğu rayonlara üst tutular. Bunlara da misal olaraq Lənkəran, Astara, Lerik Yardımlı və Quba Xaçmaz bölgəsində hava şəraiti bir qədər temperatur aşağı olacaq. Belə ki, gündüz saatlarında temperatur 23-28 dərəcə arasında dəyişəcək. Təşəkkür edirik ətraflı məlumat üçün. Biz də fürsətdən istifadə edib sizin bayramınızı təbrik edirik. Qarşıdan gələn elə tamaşaçılarında çatdırmaq istədiklərimiz bunlardan ibarət idi. Buyurun, söz yenidən sizdədir.